Hepinizi gerçekten çok özledim. Recep İvedik kimi tanıdığımız Şahan Gökbakır Türkiye'nin en yaraşıqlı aktyorlarıyla birlikte öz şəklini paylaşıb ve izleyicileri seçim karşısında koyup. Sizin favoriniz hansıdır? Sualına cevap Şahan'ın ürəyincə olub. Rəylərdən göründüyü kimi en çok 6-cı şəkil bəyənilib. Qeyd olunan fikirlərin əksəriyyəti Recep İvedikin komediya ustası olmasına görədir ya yox deyə bilmərik. Ancaq kör-kör gör-gör axı o şəkildəki namizədlərdən heç də geri qalmır. Sevda Yahyayevanın paylaşdığı foto isə əməlli başlı müzakirə obyektinə çevrilib. Elçin Cəfərov və Eldarın dolduğu şəkildə Sevdanın və Elçinin geyimi izləyiciləri çox məyus edib. Ayaqqabınız geyiminizə uyğun deyil məncə Sevda xanım. Sizə ayaqqabı alım gərək, bu ayaqqabının içində qalmışsınız. Hətta fotoya dizinizi kim dişləyib deyə rəy yazanlar da olub. Elçin Cəfərovun isə sanki ətək geydiyini, pencəyinin qısa olduğunu, bu tərz geyimin onun boyunun qısa göstərdiyini məyusluqla ifadə ediblər. İfaçının paylaşdığı şəkildə elə bil qolunun olmadığı yerə tutulub. Şo əhli unutmamalıdır ki, geyimdə ən xırda nüansları belə nəzərə almalıdırlar. Axı, gözəlliyi ondursa, 9-u da ondur. Türkiyənin məşhur popstarı Demet Akalın isə 1996-cı ildən 2016-cı ilə qədər, yəni 20 il müddətində necə dəyişildiyini, bu dəyişikliyin müsbət və ya mənfiyə doğru olduğunu dəqiqləşdirmək istəyib deyəsən. Əksər izləyicilər onu dəyişilməyən gözəllik adlandıraraq eyni qaldığını, dəyişən tək şeyin dodaq boyası olduğunu yazıblar. Nə yalan deyək, yaşlandığını deyənlər də olub, amma izləyicilərin çoxu bədən quruluşunun ideal formada qaldığını söyləyiblər. Sən də mənim təkin çox demirəm, 6-ca qarın doğ. Ondan sonra baxacam nə qalır sənlop yuğurayından. Ayşegül Aldinç və Ebru Gündəş isə karifeylərin fotolarını paylaşıb. Ayşegül Barış Mançonun fotosunu izləyiciləri ilə bölüşərək, hörmətdir insanı insan edən deyə şərh yazıb. Ebru Gündəş isə ölməz sənətkar Zəki Mürənin vəfatının 20 illiyi münasibəti ilə onun sənə möhtacım videosunu paylaşıb. İfaçını sənət günəşimiz adlandırıb. Gitmə, sana möhtacım. Elza Seyidcahan fərqli, qeyri-adi və təəccübləndirici imici ilə yenə sensasiya yaradıb. Rəylərin 90%-ında isə acı istehza özünü göstərir. Hətta izləyicilərdən biri Elza xanıma imicinizi heç vaxt dəyişməyin, gülməyə yaxşı prikolsuz deyə rəy ünvanlayıb. Qızıl Gülün Elzanın başındakı rolünün nə olduğunu səhv salıb, onu çanaqlı antenə oxşadanlar da tapılıb. Çiçəyi başında olan Elza xanım hələ bizi çox təəccübləndirəcək. Nə deyək, fərqlilik başqa şeydir, əlbəttə ki, anlayana. Qızların favorisi Murad Bossa paylaşdığı videoda sanki sevimli iti Torro'nun könlünü almaq istəyir. Və bu işdə o tək deyil. Sevgilisi aktrisa Aslı Ənvər də Torro'nun könlünü almağa kömək edir. Bu necə etdi? Məşhurların itləri belə danışır. Məncə, Murad Bozu görüb danışmamaq mümkün deyil, deyə maraqlı bir rəy də gəlib. Muradın və Ənvərin cəhdlərinə cavab olaraq Torro'nun reaksiyası belə oldu. Paramparça filminin Kerimaniyakı Nursel Kösə səhər çağı izləyicilərini fərqli bir tərzdə salamlayıb. Vampir görünüşü ilə fanatlarını salamlamaq onların əhval ruhiyyəsini yüksəldəcək və ya səhər şoku yaşadacaq, bax onu deyə bilmərik. Hallo tatlılarım, hallo... Rusiyalı pop ifaçı Elvira Instagramda paylaşdığı akustik canlı ifa ilə izləyicilərini sevindirib. Radioda səsləndirdiyi musiqini onu dinləyənlərə fərqli təsir çatdıran ifaçıya yalnız və yalnız müsbət rəylərin gəldiyini nəzərə alsaq, görünür Qatar Təyyarə mahnısı müğənninin 162 mindən çox Instagram istifadəçilərinin lap ürəyincə olub. Instagram hesabında çox zaman cazibədar rəqslərini paylaşan Shakira bu dəfə ənənəsini pozub. Müğənni anası Nidia və atası Williamla birgə fotonu izləyicilərinin ixtiyarına verib və şəkilə İspan dilində studiyada valideynlərimlə musiqi yazmaq zövqdür şərhini əlavə edib. İzləyicilər tərəfindən olduqca maraqla qarşılanan foto Shakiranın anasına daha çox bənzədiyini bir daha təsdiq edir.